Ermənistan Müdafiə Nazirliyinin 15 hərbçisi əsir alınıblar. Onlar Laçın dəhlizindən keçərək Əsgəran rayonuna çatmaq üçün mülki paltar geyiniblər və bu minvalla güya adi vətəndaşlar olduqlarını göstərməyə çalışıblar. Erməni bloger Vardan Qukasyanın verdiği məlumata görə tutulan ermənilər Ermənistan Müdafiə Nazirliyinin hərbi xidmətə çağırdığı şəxslər olublar. Ermənistanın Müdafiə Nazirliyi və habelə erməni blogerlər Telegramdakı erməni kanallar bu məlumatı fake adlandırsalar da Gorusda yaşayan ermənilər 15 erməni hərbçinin saxlandığını təsdiqləyiblər. İrəvan Gorusxan kəndi marşrutunun Laçın rayonundan keçən hissəsi, yəni Laçın dəhlizi 6 kilometr uzunluğundadır. Rusiya, Azərbaycan və Ermənistan arasında imzalanmış üç tərəfli anlaşmaya görə eni 5 kilometr olan Laçın dəhlizi Ermənistanla Qarabağlı ermənilər arasında nəqliyyat kommunikasiya vasitəsi rolunu oynamalıdır. Laçın dəhlizi Rusiya Federasiyasının Qarabağdakı sülh məramlı kontingentinin nəzarətindədir. Şuşanın yanından keçən İrəvan-Xan kəndi marşrutu müvəqqətidir. Yaxın 3 il ərzində yeni marşrut çəkilməli və Laçın şəhəri dəhliz üçün ayrılmış 5 kilometrlik zolaqda qalmaq məcburiyyətindən qurtulmalıdır.